Bildiyiniz məlumat olduğu kimi, təqribən bir gün ərzində, yəni 23 saat 48 dəqiqə ərzində bir daha antiterror əməliyyatı, yəni biz artıq buna müharibə deyə bilməliyik. Öz torpağımızda silahlı qruplaşmaların, silahlı terroristlərin təmizlənməsi bu xalqın, bu millətin, bu ölkənin, bu dövlətin hüququdur, istər bu mənəvi olaraq bizim haqqımızdır, istərsə də bu beynəlxalq hüquq çərçivəsində hər bir dövlətin haqqıdır ki, onun ərazisində hər hansı bir silahlı qruplaşma varsa, onları zərərsizləşdirsin. Təbii ki, qısa bir müddət ərzində bu əməliyyatlar aparıldı və bir daha biz təəssüflə, əlbəttə ki, əziz balalarımız yenə də şəhid verdik və bu günləri də ilə rayonumuzda səhər-səhər sizlərin iştirakı ilə bir şəhid balamızı torpağa tapışırdıq. Onların ruhu şad olsun, onların ailələrimiz Allahdan səbir diləyirik və yaradı qazilərimiz var bizim növbətdə. Allahdan onlara bizlər şəfa diləyirik. Təbii ki, onların haqqı bizim üzərimizdə çox böyükdür. Bir xalq olaraq, bir millət olaraq biz daim onları qəlbimizin ən uca yerində, qəlbimizin ən isti köşəsində onların xatirəsini hər vaxt anmalıyıq və istər şəhid valideynləri olsun, biz onların ehtiramını həqiqətən anlayaraq, başa düşərək onların ehtiramını gözləməliyik. Əziz qazilərimizin ehtiramı bizlərin hər birinin boynunda, hər fərdin boynunda vacibdir. Kimliyindən asılı olmayaraq, bu əziz qazılar, bu şəhid valideynləri bizim bu xalqın ən dəyərli insanlarıdır. Onların haqqı heç vaxt ödənməyəcək, ödənə də bilməz. Lakin bizim boynumuza düşən vəzifə bundan ibarətdir ki, onların da təbii ki, biz daim ehtiramlarını qorumalıyıq və şəhidlərimiz üçün daim dualar etməliyik, daim o şəhidlərimizin ruhunda Quranlar oxunmalıdır, hədiyyə olunmalıdır. Təbii ki, şəhidlər adi məqamdadır. Təbii ki, onlar bu günlərdə Peyğəmbər qonaqları bizim şəhidlərimiz. Əhl-i Beytin qonaqları, cənnətin ən adi məkanlarında onlar zirvət alırlar. Necə ki, Allah-u Teala Qur'an-ı Kerimdə şəhidlərimizin barəsində buyurur. Vəla təhsəbənin əlləziyinə qutunu fi səbilillahi əmvata vəl əhyəun əndə rabbihim yurzaqun. O, Allahın yolunda canlarından keçmiş insanlara ölü demir Allahın əmr edir sizlərə. Onlar diridirlər və Allahın yanındadırlar və Allahın yanında da ruziləni illə.